Bismillahirrahmanirrahim. Rabbi şrahli sadri ve yassirli emri ve ehlul uqdatan min lisani yefqahum kavli. Salam əziz və hörmətli tamaşaçılar. Sizləri yenidən ömrün dəyəri silsiləvi verilişində xoş gördük. Bugünkü mövzumuzda da siz dəyərli tamaşaçılarımıza insanın ömrünün dəyərli və mənalı keçməsinə səbəb olan kəlamlar, hədis və ayələr haqqında danışacaq. İlk olaraq siz dəyərli tamaşaçılarımıza Allah-u Teala'nın hədisi qüsusidə Musa aleyhisselama buyurduğu kəlamı ilə sözümüzü başlayırıq. Allah-u Teala buyurur: Yəbnə Adəm, fi kulli yomin yu'ta rizqukə və əntə təhzən və yənqüsü min umrikə və əntə la təhzən. Ey Musa, insanlara söylə ki, hər gün mən onlara ruzi verirəm, hər gün ruzinin verilməsinə baxmayaraq, onlar qəm, qüssə, kədər edirlər ruzinin azlığını. Fi kulli yomin tu'ta rizqika. Allah buyurur, hər gün mən sənə, ey Adəm övladı, ruzi verirəm və əntə təhzən. Və əntə təhzənü, sənsə kədərlənirsən, qəmlənirsən, qüssələnirsən, verilən ruzinin şükürünü etmə əvəzinə sabah birisi gün, bir neçə gün sonra necə olacağını düşünərək sən indidən həyəcan keçirirsən. Və buyurur, və yənqüsü min umrikə və əntə la təhzən. Axı, hər gündə getdikcə sənin ömründən azalır. Bəs nədən ömrünün azalmasına görə heç kədərlənmirsən, qəm-qüssə keçirmirsən? Ruzi verdikdə bir neçə gün sonra düşünərək qəm-qüssə edirsən, amma ömrün azalmasını görə-görə bilə-bilə heç qəm-qüssə eləmirsən. Tatlubu ma yut ghikə və indəkə ma yəkfikə. Allah-u Teala buyurur, sən məndən elə bir sərvət, dövlət istəyirsən ki, o sənin zalim olmağına, sənin tüqyan edici bir insan olmağına səbəb olur. Səndə olan, hal-hazırda olansa, sənə yetər və kifayət edər. Bəzən insan Allahdan müəyyən bir şeyləri istəyir. Allah-u Teala bizim istəklərimizi ki, həyata keçirmir, neçə səbəbi var keçirməməyinin. Bəzən görərsən, gec verməsi ilə o bəndəsinin dəfələrlə Allahdan istəməsinə, onun səsini dinləməsinə, eşitməsini istədiyindən Allah-u Teala onu verməz. Bəzən də görərsən, Allah-u Teala istədiyimizi vermir, çünki verməmək bizim xeyrimizədir deyə. Bu bənzəyir buna ki, məsələn görərsən, bir uşaq atası ilə bazara getdiyidə, o az yaşlı, hər nə gördü xeyrini, ziyanını bilmədən ağlayar ki, onu mənə al. Amma ata, validin hər o istədiyini almaz. Yalnız onlar ki, onun xeyri, onu fayda verə bilər, onları ala bilər. Allah-u Teala biz insanların ilə hər istədiyini bizə vermir. Bəzən də ola bilər, verir, amma biz insanlar onu görüb fərqinə vara bilmirik. Bu günlərimizdə qarşımıza çıxan bəlaların dəf olması, istənilən yol hərəkət hadisələrindən, qəza şəraitindən insanın sağ çıxması və yaxud təbii fəlakətlər, hadisələr zamanı insanın sağ çıxması, biz onun fərqinə varmadığımız duamızın həyata keçməsinin səbəbi göstəricisi ola bilər. İnsan ki, dua edir, o duanı Allah-u Teala ola bilər gec qəbul etsin. Necə ki, Həzrəti Musa və Harunun əhvalatında, o ki, Firuna Allahdan bəla istədilər, Allah-u Teala buyurur ki, sizin duanız qəbul oldu. Amma həyata keçməsi, əməli göstəricisi 40 il sonra baş verdi. Yəni, duanın gec qəbul olması, həyata keçməsi də mümkündür. Allah-u Teala burada buyurur ki, Tətlübü ma yutqikə,
sən məndən bir şey istəyirsən ki, o sənin zalim olmana, sənin tüğyankeş, tüğyan edici bir insan olmağına gətirib çıxarar, amma sənin yanında olan, sənin hal-hazırda yiyələndiyin mal, dövlət, sərvət isə sənə bəs edəcək qədər kifayətdir. Kəlamın əvvəlində buyurur, insanlar ruzinin azlığına görə və yaxud sonra sabah bir neçə gün sonra nə baş verəcəyinə görə qəm-qüssə keçirirlər. Amma hər gün o dünənlərimizin bugün olması ilə biz ölmə yaxınlaşmağımız üçün biz heç bunun fərqinə varmırıq. Bunun kədərini, qəmini, qüssəsini etmirik. Amma tarixdə olub insanlar hətta günah etmiş olsalar belə günahlarını ömürlərində bağışlada biliblər. Çalışağın etdiyimiz günahların Allah tərəfindən bağışlada bilək və bağışlanmış halda dünyamızı dəyişən kəslərdən olaq. Mərhum Şeyx Səduq əleyhirrəhmə bu hekayəni ki nəql edir, mərhum Əllamə Biharul Ənvarda 6-cı cil 23-cü səhifədə bunu qeyd edir. Buyururlar, Məaz ibn Cəbəl bir günüsü ağlar halda ağlaya-ağlaya Peyğəmbərin xidmətinə gəlir və salam verir. Həzrət salamın cavabını söylədikdən sonra Məaz ibn Cəbəldən ağlamasının səbəbini soruşur. Səni ağladan ağlamağına səbəb nədir? Buyurur, ya Rəsulallah, qapı arxasında bir cavan dayanıb, xoş surətdə, gözəl surətdə, şəkildə elə ağlır, anası, o ana ki, cavan oğlu ölər. Necə ağlır, bu cavan da o şəkildə ağlayır. Kəssəkla, cavan oğlu ölən ana kimi ağlayır. Ağa Rəsulullah buyurdu ki, ged o cavanı gətir ginən. Məaz ibn Cəbəl gəlir cavanı həzrətin xidmətinə gətirdikdə, cavan salam verir, həzrət salamın cavabını alandan sonra soruşur ki, cavan, ağlamağının səbəbi nədir? Nə iş görmüsən, hansı iş səbəb olursan bu şəkildə, bu dərəcədə ağlayasan? Cavab verir, ya Rəsulallah, necə ağlamayım? Mən elə bir böyük bir günah etmişəm ki, Allah mütəala əgər o günahın müəyyən bir hissəsini məndən sorğu-sual eləsə, mən onun cavabını verə bilmərəm. Etdiyim günahın nəticəsində mən cəhənnəmlik və üstəlik ümid etmirəm ki, mənim burnuma cənnət iyisi qoxusu dəyə gələ. Ağa Rəsulullah buyurur ki, cavan, məyər Allaha şərik qoşmusan, nəuz billah, nəstəcir billah, Allahdan başqa bir həqiqi məbudun, ilahın olduğunu mu söyləmsən? Buyurur ki, pənah aparıram, Allaha mən şərik qoşmamışam, mən müşrik olmamışam. Ağa Rəsulullah buyurur, məyər birini nahaq yerə mi öldürmüsən deyə günahının böyük olduğunu bu dərəcədə bağışlanmaz hesab edirsən, düşünürsən? Buyurdu, ya Rəsulallah, mən bu işi görməmişəm. Nahaq bir insanı, haqsız yerə bir insanı qətlə yetirməmişəm. Həzrət buyurdu, əgər sənin günahların hətta dağlar boyda olmuş olsa, Allah öz əzəmət və rəhməti ilə sənin günahlarını bağışlayar. Bu cavan buyurdu, ya Rəsulallah, mənim günahım dağlardan da böyükdür. Ağa Rəsulullah buyurdu ki, əgər 7 yer qədəri və dəryalar, ağaclar qədəri və yerdə olan qum dənələri qədər olmuş olsa belə, Allah sənin günahını bağışlayar. Cavan buyurdu ki, ya Rəsulallah, mənim elədiyim iş bundan da böyükdür. Ağa Rəsulullah buyurdu ki, əgər sənin günahın göylər qədəri, göylər
böyülüyündə və ulduzlar qədəri əş, kürs böyülüyündə olmuş olsa, Allah mütəala səni bağışlayar. Ağa Rəsulullah bunu söylədikdə, cavan yenidən söylədi ki, Ya Rəsulallah, mənim elədiyim günah bunlardan da böyükdür. Ağa Rəsulullah, əziz tamaşaçılarımız, qəzəbli bir halda o cavana üst tutaraq söylür, cavan, de görüm sənin etdiyin günah böyükdür, yoxsa Allahın rəhməti? Cavan cavab verdi ki, Allahın rəhməti hər bir şeydən böyükdür. Necə ki, Həzrəti Əli ibn Əbi Talib əleyhissalam ibn-i Ziyadı o duada, kumil duasında buyurur, İlahi, sığınıram sənin o rəhmətinə ki, vəsiət kullə şey, hər bir şeyi əhatə etmiş, hər bir şeydən böyük və geniş olan rəhmətinə sığınıram. Bu cavan dedi, Allahın rəhməti hər bir şeydən böyükdür. Ağa Rəsulullah buyurdu ki, cavan, Allah sənin günahını bağışlayar. Sən nə günah etmisən? Məyər Allahdan başqa ikinci bir varlıq varmı ki, böyük olan bir günahı keçsin? Cavan sakit qaldı. Axı dualarımızda var. Ya Azimu, ey böyük olan Allah, İğfir zənbiyəl azim, bağışla yenə mənim böyük günahımı. فَإِنَّهُ لَا يَغْفِرُ الْعَزِيمَ اِلَّا الْعَزِيمِ Çünki böyük günahı böyük varlıqdan başqa heç kim bağışlaya bilməz. Həzrət buyurur, cavan, bəs sən nə günahı eləmisən? Buyurdu, ya Rasulallah, dünyasını dəyişən qəbirlərdə olanların qəbirlərini açıb, kəfənlərini götürüb satmaqla gündəliyimi keçirərəm. 7 il idi, mən bu işlə məşğul olardım, ya Rəsulallah. Buyurur, keçən gecə ənsardan, yəni bildiyimiz ki, mühacir və ənsar, mühacir onlara deyərlər ki, Peyğəmbərlə Məkkədən Mədiniyə hicrət ediblər, ənsarsa onlar ki, könüllü olaraq Mədinədə Peyğəmbər gələndə onun pişvazına çıxıb, Peyğəmbərin yaxınları, yardımcısı olublar. Cavan deyir, ey Allahın Rəsulu, keçən gecə ənsardan bir cavan qız dəfn edildi. Mən gecə adətim üzrə gəlib qəbri açıb onun kəfənini çıxardım. Kəfənini çıxartdıqda bədəni üryan şəkildə, çılpaq şəkildə qəbrin kənarında qaldı. Kənarlaşarkən şeytan mənə vəsvəsə elədi. Onun bədənini mənim gözümdə cilvələndirdi və xilaf-ı şər, şəriət bəyənməyən, xoşa gəlməyən bir işi görməyi mənə vəsvəsə elədi. Onun bədənini gözümdə cilvələndirib zinətləndirdiyi üçün qayıtdım. Mən o cavan qızla xoşa gəlməz bir iş gördüm. İslam bəyənməyən bir iş gördüm. Onu həmin halda qoyub kənarlaşanda arxadan bir səs eşitdim. Gördüm o cəsəddən səs gəlir, söylüyür, ey cavan, vay olsun sənin halına, mən qiyamətin günü Allaha səndən şikayətçi olacam. Və öz haqqımı səndən istəyəcəm. Sən məni bu ölülər içərisində, ölülər arasında üryan çılpaq mı qoydun? Məni qəbirdən çıxarıb, kəfənimi oğurlayıb, məni cənabətli halda mı məhşərə yollayası oldun? Və son bunu eşitdim, ya Rəsulallah. Bu sözü söylədi ki, vay olsun sənə, görün sənin yerin cəhənnəm olsun. Bunları eşitdim.
və necə bir günah etdiyimin o an fərqinə vardım. Və bu sözləri eşitdikdə mən güman eləmirəm ki, mənim burnuma behiştin iyi gələ. Və baxdım, gördüm ki, bu dünyada Allaha səndən yaxın kimsə yox. Ya Rəsulallah, etdiyim günahın bağışlanmasında özümlə Allahım arasında səni bir vasitəçi bilərək, bu qapıya gəldim. Ağa Rəsulullah bunu eşitsək, dedi, uzaq dur. Allah bəla yollayar, qorxuram o bəladan bu ətrafı da tuta. Sənə bir od yollaya ki, o od ətrafa da təsir edə. Bunu eşidən cavan çox naümid və məyus bir halda Ağa Rəsulullahın yanından kənarlaşaraq gəlir bazara özü üçün yeyiləcək və içiləcək müəyyən qədər bir para şeylər alır və zəncir alır, əllərini bağlaya, bağlı halda boynuna asa. Gəlir Mədinənin kənarında dağlardan birinə, ibadət halında əlini qaldırır, bağlı halda Allaha buyurur, Ya Rəb, haza əbdükə bəhlul, beynə yedeykə məqlul. Bu cavanın adı Bəhlul olub, tarixdə yazırlar. Allaha səslənir, Ya Rəb, haza əbdükə bəhlul, beynə yedeykə məqlul. Bu sənin bəndən olan Bəhluldur və əli bağlı şəkildə sənin hüzuruna gəlib. Peşmançılıq hissi keçirərək və buyurur, Ey mənim Allahım, sənin yer üzərində olan nümayəndənin, Peyğəmbərin yanına getdim, tövbəmi izhar elədim, amma məni qovdu, məni öz yanından uzaqlaşdırdı. Buyurur, Ey mənim Allahım, səni adlarına and verirəm, sənin böyüklüyünə, əzəmət və cəlalına and verirəm. Mən ki sənin qapını ümid qapısı bilib gəlmişəm, məni bu qapıdan naümid əliboş geri qaytarma. Əgər mənim duamı qəbul edəsənsə, dövrün zamanın Peyğəmbərinə bildir genən, agah et genən, vəhy yolla ki, mən bilim. Əgər bağışlamayasansa, qiyamət olmazdan öncə istənilən dünya əzabına dözməyə hazıram. Nə bəla yollasan, etdiyim əməlin qarşılığı olaraq mən qəbul edirəm, dözərəm. Yazırlar əziz tamaşaçılarımız, 40 gecə günüz Bəhlul dağın ətəyində Allahla razı-niyaz eləyir, ağlayır, istəyir Allahdan. Hətta yazırlar bunun ağlamasına o ətrafda olan canlılar, heyvanlar belə ağlayardı. Hətta 40 günün tamamında göydə quşlar belə ona gün düşməsin deyə başı üzərində səf çəkib, dayanıb qanad vurardılar. Və bunun duası nəticəsində, baxın, elə bir iş görmüş, amma bu günahının bağışlanması üçün Allah qapısından əlini üzməyərək, israrla tövbə edib, günahının bağışlanma xəbərini də, Ey mənim Allahım, əgər məni bağışlasan, dövrün zamanın Peyğəmbərinə vəhy yolla və bağışlanma xəbərimi bilim. Allah-u Teala Quran-ı Kerimdə bu hadisiyə işarə edərək, Al-İmran Suresinin 135-ci və 136-cı ayəsində buyurur, وَالَّذِينَ اِذَا فَعَلُوا فَاحِشَةً O insanlar ki, açıq-aşkar günah iş görərlər, اَوْذَلَمُوا أَنْفُسَهُمْ Ya özlərinə zülm edərlərsə, zəkərullaha,
Allah'ı zikredələr, fəstəğfəru lizunubihim və günahlarının bağışlanmaları üçün istiğfar edələr, və mən yəqfuru zunubə illallah, Allah'dan başqa günahları bağışlayan başqa varlıq varmı? Və ləm yusirru alə ma fəalu və hum ya'ləmun. Bu ayədə Allah mütəal insanın etdiyi günahına görə əgər istiğfarı olmuş olsa, istiğfar etsə, Allah mütəal onu bağışlamasını söylüyür. Yazırlar, Allah mütəal Ağa Rasulullah'a bunu söylədikdə və Peyğəmbər ətrafda olan insanlardan bu cavanın harda olması xəbərini alır, bu Bəhlulun harda olmasını xəbərini, hətta yazırlar Məaz ibn Cəbəldən soruşur. Məaz ibn Cəbəl buyurur, Ya Rasulallah, eşitmişəm bu cavan Bəhlul Mədinə kənarında bir dağın ətəyindədir. Ağa Rasulullah gəlir əshabla yanaşı, görürlər Bəhlul əlləri bağlı şəkildə, boynundan aslı halda Allaha dua edir, günəşin hərarəti nəticəsində üzü qaralıb, ağlamaqdan kipriləri tökülüb, bir sözlə o məzlumana, acizana bir halla Allahdan istir. Deyir, kaş, ey mənim Allahım, biləydim sənin mənim haqqımda olan iradəni. Əgər bağışlamısansa, Peyğəmbərə bildirəsən, əgər bağışlamamısansa, istənilən dünya əzabı versən, mən dözməyə hazıram. Bu sözləri eşidən əshab və Ağa Rasulullah ağlayır və yazırlar, bu sözləri deyə-deyə bu Bəhlul yerdən torpaq götürür, ağlar halda tökür başına və onun ətrafında o canlılar, hətta orada olan heyvanlar belə onun ətrafına yığılaraq onun ağlamasını müşayiət edirlər. Ağa Rasulullah yaxınlaşır və əlini Bəhlulun başına çəkir və əli ilə onun mübarək başında olan torpaqları, Ağa Rasulullah mübarək əli ilə onun başında olan torpağı təmizləyir və buyurur, ey Bəhlul, müjdə olsun sənə ki, sən Allahın cəhənnəmdən azad etdiyi qullardansan. O qulsan ki, etdiyin əməlinə görə yerin cəhənnəmli idi, amma bu tövbən, ixlasla dönüşün, qaydışın nəticəsində Allah mütəal səni cəhənnəmdən çıxardı. Və yazırlar, bu Bəhlulu Allahın Rəsulu cənnət müjdəsi ilə, cənnətə gedmə xəbəri ilə müjdəliyir və müjdə verir və ondan sonra yazarlar, bu Bəhlul hər zaman əshab içərisində olduqda mən Peyğəmbərin cənnətlə müjdələndiyi bir şəxsəm və cəhənnəmdən azad edilən bir kəsəm deyə. Əziz tamaşaçılarımız, bu qısa hekayədə biz onun şahidi olduq ki, insan istənilən əməlin sahibi olmasına baxmayaraq eləyə bilər, insan Allahı ilə razı niyaz edərək, sırf xalis niyyətlə tövbə edərək ilahi tərəfə yönəlsin. İbn-i Babəbəh nəql eləyir, buyurur, bir gün Peyğəmbər Ağa Rasulullah sallallahu aleyhi və aleyhi və səlləm bir ağacın kölgəsində əyləşərək, çox isti günlərdən birində, qızmar gün altında, görürlər bir nəfər kişi gəlir öz köynəyini, geyimini, libasını çıxarır, kürəyini və sinə nahiyəsini bir neçə dəfə bu isti qumun üzərinə qoyur və götürür. Əynini geyinib getmək istədikdə Ağa Rasulullah səhabələrdən birini o kişinin çağırmasına yolluyur. Çağırıb gəldikdə, nədən sən
geyimini çıxardıb bədənini isti qumun üzərinə qoyub götürürsən, buyurur ya Resulallah, mən nəfsimi, cismimi, ruhumu təlqin edirəm. Bir günah iş görmək istədikdə nəfsimə, ruhuma söylürəm, səbirli ol, gəlirəm bu isti qumun üzərinə. İsti qumun üzərində dözə bilmədikdə, tab gətirə bilmədikdə nəfsimə, cisimimə, ruhuma söylürəm ki, əgər o günahın ardıca getsən, gedib o günahı eləsən, əmin olasan ki, bu isti ilə müqayisə edilməyəcək bir isti ilə hərarətlə bu cisim vücud qarşılaşacaq. Əgər sən müqayisə edilməyəcək bir hərarətə dözmürsənsə, bəs ahirət əzabına, ateşinə, oduna necə dözəcəksən? Nəfsimə təlqin edirəm və o işi görmürəm. Allah mütəal ki, bizə bu ömrü verib, əziz tamaşaçılarımız, çalışaqın, biz də öz ömrümüzü bu fani dünyada keçəcək hisslərimizə qurban verməyək. Günahın ləzzəti ani, amma onun acısı, əzabısa həmişəlikdir, baqidir, qalıcıdır. Çalışaqın, bu kimi hekayələrdən ibrət çıxaraqın və Allah qarşısında gözəl, xalis, nəsuh tövbəsi o tövbə ki, bir də sözümüzü pozmayaraq verdiyimiz sözü tuta bilək. Ağa Rəsulullah bu kişinin bu sözlərindən sonra öz əshabına buyurdu ki, bu kişiyə deyin, sizi dua eləsin. Və hamısı cəm bir şəkildə gəldilər və həmin şəxs dua etdi. Odur ki, əziz tamaşaçılarımız, çalışaqın Allahımızın bizə verdiyi bu ömrü faydalı, mənalı, dəyərli keçirəyin. Faydalı və dəyərli mənalı keçirməyimiz üçün mütləq və mütləq dediyimiz və eşitdiyimiz sözlərə əməl etməliyik. Əgər söylədiyimiz və eşitdiyimiz söz əməli şəkildə özünü göstərmiş olsa, o zaman bizim ömrümüz dəyərli, mənalı, qiymətli keçər. Vəssalamu aleykum və rəhmətullah və barakatuhu.